Mən Aliyev Yusif İmrailoğlu 7 aprel 1979-cu ildə Qazax rayonu Yuxarı Salahlı kəndində Ziyalı ailəsində anadan olmuşam. Orta məktəbi Yuxarı Salahlı kəndində bitirmişəm. 1996-cı 2000-ci ildə Bakı Dövlət Universitetinin Fizika Fakültəsinin bakalavr, 2000-2002-ci illərdə isə həmin fakültənin magistratura ixtisasında təhsil almışam. Hal-hazırda Azərbaycan Dövlət Pedagoji Universitetinin Qubax filialının direktor vəzifəsində çalışıram. Ailəliyəm, iki evladım var. Oxumaq yoxsa danışmaq? Danışmaq. Ona görə ki, insan danışdıqca qarşındakı insanı onu daha yaxşı dərindən tanıyır. Oxuyan insan isə daha çox içərisində saxlayır oxuduqlarını. Danışmaq istəmədiyi halda onu tanımaq olmur. Danışmaq isə insanı tanıtmağın ən birinci vasitəsidir. Qazax yoxsa Quba? Quba və Qazax. Amma seçim üçün bugün burada yaşayıramsa da Qubanın bugünkü təhsil mühitində çalışıram. Ona görə də bugün mən daha çox Qubaya xeyir verdiyimi düşünürüm. Müəllim yoxsa direktor? Müəllim. Ona görə ki, mən peşə itibarilə müəlliməm. Hər zamanda müəllim olaraq öz vicdanım qarşısında bir peşəmə sadəqətim nümayiş etdirirəm. Direktor isə administrativ vəzifədir. Bu gündə ola bilərsən, sabah da imtina eləyə bilərsən, olmaya bilərsən. Bu formada müəllim isə əbədidir mənim üçün. İsti yoxsa soyuq? İsti. Ona görə ki, bütün cisimlər istidə genişlənir. İstinin isə həmişə arzulanan olduğunu görmüşük. İnsanlar soyuqdan çox böyük əziyyətlər çəkirlər. Orqanizmdə soyuq dövrdə xəstəliklər çox tapır. Amma istilik istər-istəməz insanın qəlbinin də genişlənməsinə səbəb olur. Kebab yoxsa plov? Kebab. Ona görə ki, həzm etibarilə kebab daha tez həzmə gedir və orqanizmdəki maddələr mübadiləsinə kömək edir, orqanların fəaliyyətini ağırlaşdırmır. İmtihan ya dərs? İmtihan. Ona görə ki, imtihan son anda biliklərin mənimsənilməsinin son göstəricisidir. Dərsin keyfiyyətinin son nəticəsi olaraq biliklərin mənimsənilməsinin göstəricisi olaraq imtihan sonuçdur. Pedagoji iş yoxsa jurnalistika? Pedagoji iş. Pedagoji iş ona görə ki, jurnalistika mühitini də jurnalist pedagoglar yetişdirir və ona görə də hər sahənin pedagogu olmalıdır ki, o sahənin mütəxəssisi daha yaxşı kadr kimi hazırlansın və buna görə də hər kəs öz sahəsində bir pedagog olmalıdır. Einstein yoxsa Newton? Newton. Çünki Newton özü deyir ki, mən ona görə dahiyəm ki, mən özümdən öncəki dahilərin çiyinləri üzərində gəlib çıxmışam. Dövr etibarilə baxsaq, Einsteinin kəşfləri əgər klassik mexanikanın qanunları olmasaydı, yəni Newton qanunları olmasaydı, Einsteinin yəqin ki, nisbilik nəzəriyyəsi də və ondan doğan bir çox yeniliklər də olmayacaqdı. Ona görə Newton. Çay yoxsa qəhvə? Çay. Birinci, orqanizmin daha rahat yorğunluğunun çıxması üçün, həm də bizim mental dəyərlərimizə uyğun gəldiyinə görə çay. Tənqid etmək yoxsa tərif etmək? Dale Carnegie-nin bir sözü var, deyir ki, hər kəsi tərif et, yetər ki, bu ifrata varmasın. Mən güman eləyirəm ki, tənqid insanın formalaşması üçün özü-özünü tənqiddən başlamalıdır. İnsanın özü-özünü tənqid etməsi özündən öz almasıdır. Tənqid. Vaqif Səmədoğlu yoxsa Ramiz Rövşən? Vaqif Səmədoğlu. Ona görə ki, Vaqif Səmədoğlu ilə Ramiz Rövşəni bağlayan Vaqif Səmədoğlu yaradıcılığıdır. Vaqif Səmədoğlunun keçmişidir və Ramiz Rövşənin özünün də etiraflarından mən bunu görmüşəm ki, onlar bir yerdə böyüyüblər və ona görə yaş etibarilə güman edirəm ki, Ramiz Rövşənə də xoş olar ki, Vaqif Səmədoğlunu bu məqamda seçmək.
Dostluq yoxsa qardaşlıq? Dostluq sonda yaxşı, yaxşı dostluq sonda qardaşlığa çevrilir. Ona görə dostluq etmək, dostluğu seçmək daha önəmlidir. Çağdaş ya qədim? Çox maraqlı seçimdir. Dilemma qarşısında qaldım burada. Əslində qalsa mənim üçün qədimi seçmək daha önəmlidir. Nəyə görə? Çünki doğulduğum, boya başa çatdığım bölgə öz qədimliyi ilə seçilən bir yurtdur, Elobadı Qazaq. Bu gün də eyni zamanda çalışdığım Quba da böyük ənənələri, qədim ənənələri olan bir bölgədir və həmçinin bizim doğma Azərbaycanımız da böyük qədim keçmişə malikdir, tarixi keçmişə malikdir, qədimliyi. Amma bütün əldə etdiklərimiz bugünkü çağdaş dünyamızın mövcud imkanlarından yararlanır. Ona görə qədimliyi seçirəm, amma çağdaşlığa da bir bağlılığımız var. Musiqi yoxsa rəsim? Əslində, bizim axırıncı suallar seçimdə biraz çətinlik çəkdim. Mənə görə hər ikisi insan obrazını, insan varlığını bir ölçülü fəzadan iki ölçülü və üç ölçülü fəzaya keçid bir nöqtəsinə gətirib çıxardır. O baxımdan mən düşünürəm ki, insan rəsimdə daha çox özünü tanıda bilir, musiqini rəsmə nisbətən daha tez qavramaq olar, duymaq olar. Çətinlik etibarilə mənim üçün rəsimdir. Çox gəzmək yoxsa çox oxumaq? Atalarım bir sözü var, deyir, çox oxuyan bilməz, çox gəzən bilər. Ümumiyyətlə, gəzmək, səyahat etmək, dolaşmaq, bu ta qədimdən insanların ən böyük arzusu marağı olubdur. İnsanın əlində nə qədər kitab, nə qədər bilgi vasitələri olsa da, amma gəzməklə əldə etdiyi praktik reallıqlar mənə elə gəlir ki, daha çox gəzməkdə olur. Oxumaqda təsəvvür yaradırsan, amma gəzməklə isə oxuduqlarını görə bilərsən. Ona görə çox gəzmək. Planlı hərəkət etmək, yoxsa birbaşa hərəkətə keçmək? Hər bir insanda risk olmalıdır. Risk isə insanın həyatını bəzən planlardan kənara çıxardır. Ona görə mən düşünürəm ki, planlı hərəkət müəyyən bir formada insana arzuladıqlarına çatmağa mane ola bilər. Yəni, sən planlaşırsan, bu olur və plandan kənar çıxan gözləmədiklərin nələrəsə hazır olmursan və o riskləri qarşılaya bilmədiyinə görə mən planlı hərəkəti daha çox önəmsəmirəm. Distant dərs demək, yoxsa auditoriyada? Mövcud durumda biz məcburiyyətdən distant təhsilə keçdik. Amma mənə elə gəlir ki, təmaslı təhsil, auditoriya təhsili daha vacib, daha önəmlidir. Çünki bir çox məqamlar var ki, o məqamları tələbəyə, müəllimin çatdırması üçün vizual təmas daha önəmlidir. Amma onlayn distant təhsilin də bir çox üstünlükləri vardır ki, o üstünlüklər də təmas təhsili ilə əmələ gəlmir. Amma bugün bizim bu əldə etdiyimiz nələr, uğurlar varsa daha çox auditoriya təhsilinin, təmas təhsilinin üzərində qurulduğuna görə hələ ki, mən də bir pedaqoq kimi, müəllim kimi daha çox təmas təhsilinin təsirində olduğumuzu hiss edirəm. İlim ya helim? Maraqlı sualdır. İlim yoxsa helim? Güman edirəm ki, dostlar da mənlə razılaşar ki, bəzən insanın hər ikisinə də ehtiyacı olur bunun ifadəsi üçün, özünün. Məsələn, bir alim olaraq öz elmimi çatdırmaq üçün
mənim malik olduğum pedagog kimi, jurnalist kimi bu elmlər olmalıdır ki, mən alim kimi öz elmimi məqalə şəklində, müəyyən kəşf şəklində, ixtira şəklində və publikaya çatdırmaq formasında geniş auditoriya, tamaşaçı kütləsinə çatdırmaq üçün müəyyən bir formada elmin bir elmlə birləşməsi lazım olur. Amma güman edirəm ki, elm daha önəmlidir. Sosial şəbəkələrdə bəyənmə yoxsa rəy? Mən daha çox rəyə üstünlük verirəm. Çünki bəyənmə hər hansı bir formada bəzən hiss edirik bu mövcud durumda şəraitlərdə ki, öhdəlik kimi görsənir bəyənmə ki, mən baxdım, bəyəndim, amma fikir bildirmək, sosial şəbəkədə rəy bildirmək, təbii ki, bildiyin və münasib bildiyin mövzularda rəy bildirmək daha önəmli olur. Mən də daha çox dostlarımın paylaşdıqlarına bəyənmədən daha çox rəy verdiyimə görə özüm üçün rəyə üstünlük verirəm. Ağıllı düşmən ya ağılsız dost? Yaxşı olar ki, dostun ağıllısını seçsə insan. Amma güman edirəm ki, hər kəs özünün malik olduğu səviyyə dost, uyğun dost tapır. Atalar sözü var, deyir ki, dostunu göstər, sənin kim olduğunu deyim. Amma düşməndən də, hardasa, ağıllı düşməndən də öyrənmək yaxşı olardı. Ağıllı düşməndən öyrənib, o dostun geri qalmış, səviyyədə geri qalmış dostunu da rəyəl çəkmək olar. Ona görə dostu önəmləyəcəm. Qaranlığı lənətləmək yoxsa bir şam yandırmaq? Hər bir qaranlığın bir işıqlı gələcəyi var. O işıqlı gələcək, əgər sənlə gələcəksə, nə xoş. Əgər təbiətlə gələcəksə, daha xoş. Amma daha çox olar ki, insan həyatı boyu heç nəyi lənətləməsin. İnsan lənətləmə insanın zəifliyini göstərə bilər. İnsan mübarizədən çəkinə bilər. Amma düşünürəm ki, bir qaranlıqda bütün mümkün imkanlar olmadığı halda belə şam yandırmağa çalışmalıdır insan. Nəyə görə? Ona görə ki, insanın əməli hər zaman nur kimi işıq saçmalıdır. Qaranlıqda da insan bütün imkanlarından, bütün mümkün olanlardan maksimum yararlanıb bir qaranlıqda işıq saçmalı və bu lənət adına, lənət qorxusunu belə öz təfəkkürünə belə yaxın buraxılmalıdır. İşıq yandırmaq. Təşəkkür edirik. Əslində, mən düzünü deyim ki, bir-birindən rabitəli suallar gözləyirdim. Suallar çox fərqli bir formatda hazırlanıb, yəni bir-birinə bağlı deyildi. Bu da beyin həmləsini daha çox belə deyək, sual qarşısında aciz qoyur, çaşdırır. Mən güman eləyirəm ki, sualları hazırlayanda o sizdə bəlkə də daha çox fasilitatorluq, müəllimin fasilitatorluq bacarığı var ki, tanıyır bu görüşə gələcək müəllimi tanıyır və onun həyat fəaliyyətinə, peşəsinə uyğun suallar seçir. Amma suallar düşündürücü idi. Çətin deməzdim, düşündürücü idi. Bəzən bəzi suallar elə olurdu ki, avtomatik olaraq ona cavab vermək hazırlıq yəni imkanlarına görə tez cavab verirdim. Amma bəziləri isə maraqlı bir suallardı. Amma mən sizə bir şey deyim, tamaşaçılarımız üçün də və digər bizi izləyən intellektual səviyyəsi yüksək olan izləyicilərimiz üçün deyirəm ki, bu cür verilişlərin yəni davamlı olması üçün maraqla bu verilişləri izləmək lazımdır. Nəyə görə? Yəni, reputasiyası olmalıdır hər bir verilişin və rəy toplamalıdır, o ictimai rəyi olmalıdır ki, mən güman eləyirəm ki, reytingə görə bu cür veriliş hazırlamaq daha vacibdir. İnsanları tanımaq bu cür suallarla insanları həm beyin həmləsi, həm çaşqınlıq, həm də düşünməyə məruz qoymaq. Yəni, tənqidi təfəkkür, məntiqi təfəkkür
formasında bu insan düşünməyə məcbur olur. Və mənim də özümün də bir çox tanımaq istədiyim insanlar var ki, mən istərdim ki, onlar burada çıxsınlar və onları biz ünsiyyətdə olduğumuz zaman verə bilmədiyimiz suallar, sizin bu dilemma qarşısında qaldığınız suallarla tanımaq daha asan olar. Mən güman edirəm ki, çox önəmli bir formatdır bu.